size, necesiniz? Ben de sizin lezzetiniz olur abi. Hoş geldiniz. Diyerdim için Nokan'ın en prestijli yeridir yani, bura. Aparat bağlar deyilen yeri, erazidir bura. Bəli, bəli, bəli. Hər kəsə məlum ki, bura necə bir ərazidir. Bəli. Yolundan da görsənir, hər bir şey. Yox, çox gözəl məkandır bura. 12-sot torpağın ərazisində yerləşir məmlakımız. Gördüyünüz kimi, hamısı çıxarışlandır, lüksdür. Bu basenin ölçüləri nə qədər olar? 15-in 7-yədir. Basenidir, bütün tərtifatlar. Ay maşallah. Tərtifat olunub, yəni maton xanasında motorları filan hamısı var. Çöldə sanitar qovşağımız var. Ha, bu küncdə sanitar qovşağıdır. Bəli, bəli, sanitar qovşağımızdır. Bura motor xanadır. Bəli. Bütün motorlar var hamısı içində. Bura. Bu sanitar qovşağıdır. Biraz baxımsız vəziyyətdədir elə bir şey. Çoxdandır qalan yoxdur deyənə ona görə. Aydındır, aydındır. Özə hörmətli izləyicilər, yəni divarın, həyət divarın bütün o fasad hissəsi hamısı görürsünüz ki, abliçovkalanıb. Bəli, bəli. Daxildən də, çöldən, içərdən də, çöldən. Gözəl, gözəl. Özə fikir verin, işıqlanma sistemi də qurulub, naves də qurulub. Bəli, bəli. Suvarma sistemi var. Suvarma sistemi var, bəli. Hamısı var. Hər bir tumbağın dibindən daha demir çıxır su xətləri. Bəli. 24 onu saat. Onu göstərək. Bəli. Bəli, 24 saat su gəlir. Hər meyvə ağacından var demək olar ki burada. Alma, armud. Yəni bu əriy ağacıdır. Bəli, bəli, bəli. Nesillərin ağaclarıdır. Hamısı da var verir. Bu perimetr boyu da yolka ağaclardan əkilib. Bəli, bəli. O da havanın təmiz saxlaması üçün böyük önəm təşkil edir. Bəli. Gözəl. Mən belə başa düşdüm, burada sənədlə 12 sotdur, amma reallıqda çoxdur. Bəli. Bəli, iş olunur. İş olunur. Bu ağaclar neçə yaş olar? Çoxdur, 15-dən çoxdur. 15-dən çox. Bəli. Ağacların hamısının üstündə meyvəsi var, yəni nübar deyə bilərsiniz. Mən üzümdən nübar elədim. Ha, çox gözəl üzümdür. Ha, bu söhbətgahdır. Bəli, bura söhbətgahımızdır. Burada nə qədər adam yerləşər, məsələn, bir tədbir keçirilsə? Baxın, ərazi, yəni geniş ərazidir. Burada rahat bir 15 nəfər. 15 nəfər adısı yerləşər. Bəli. Buradan da mangal zonasına yaxın.
Hörmətli izləyicilər, bir dənə bu üzümlərə diqqət yetirin. Özdə deyil. Bu nə üzümüdür belə? Naxçıvan. Naxçıvan üzümü? Ağızdan hamısı burada. Yəni, hamısı rayonundan şəxsən gətirilib də, hərəsi bir rayondan gətirilib. Axsaqdal özü gətirib. Bəli, bəli. Gözəl. Burada neçədən şiş yerləşər? Burdan çox olar. Hamısı bu. Bu evə, bu həyətə yeni nəfəs vermək lazımdır. Bəli. Yəni, qalan yoxdur burada, bilmək olar ki, ona görə belə vəziyyətdə. Hələ qalan olunur. Olmuyor, bu vəziyyətdə qalır. Bəli, bəli. Bu qoz ağacıdır. Bəli. Bura nədir bizdə? Kombi otağı. Bura kombi otağı. Bəli. İndi boşdur. Bəli. Bəli. Ayrılıb boyu. Bu yəqin ki, mühafizəçi evi olar. Bura mühafizəçi otağıdır və yaxud bağban otağı, belə deyək də. Bəli. Bağban üçün qalmağa şərait. Orada da iki otaqdır, bir mətbəxtdir, bir yataq otağıdır, yaşayış otağıdır, bir də ortada da sanitar qovşağıdır. Buyurun, Ülvi bəy, davam eləyək. Bunlar da gördüyünüz kimi nar ağaclarıdır, heyva var, bəli. Orada həyətin qırağında, belə deyək də, bunlar indi sarmaşıq tipli güllərdir. Bəli, görün nə gözəl işlənib. Hamısı sarmaşıq tipli güllərdir. Özə fikir verirsiniz, taxtaların yəni keyfiyyəti elə bir ki, dünən vurulub. Burada işlənilən hər bir material keyfiyyətli materiallarla işlənilir. Bəli, deməli bu istiqamətdən evin qaraj hissəsi görsənir. Bəli, bəli. Evin qaraj hissəsindən evə birbaşa çıxış var. Maşını gəlib saxladın, çıxdın. Bəli. Gözəl. Thank you.
Burada da hepsinin güllerdi, hemen güllerden, kızıl güldü, başka başka gül növleri var, sarmaşık tipli. Hepsi evin karşısı diyene. Yani serepit salarının özü belə, hatta ya. Size deyim ki, buradan ev daha güzel görsənir. Bəli. Evin elə bil ki, elə ən gözəl effekti bak bu hissədən verilir. Xüsusi qabancıq daşları kimidir. Bəli. Elə bir şeydir burunu. Sırf kraska deyil də, yəni işlənmə bir şeydir, amma rəngi getməyən bir şeydir də, yəni. Bəli. Yəni divarda heç bir çatı yoxdur. Evdəki qutu kimidir. İndi biz evi ardan daxil olacağıq, hansı tərəfdən? İstəsəniz qarajdan da daxil ola bilərik, istəsəniz. Gəlin birinci qarajı göstərək. Tamam, baş üstə buyurun. Ev tam boşdur da. Bəli, bəli, boşdur. Evdə heç bir əşya yoxdur. Güngül, yəni belə də, elə bir şey yoxdur, yoxdur. Yoxdur, əşya yoxdur. Yəni, baxın. Yəni ki, keyfiyyət baxımından söz ola bilməz. Biraz buranı ot basıb, bu drenajı, aydın məsələdir, qalan yoxdur. Bu qarajdır. Bəli, bu qarajdır, qarajı gördüyünüz kimi. Bəli. İki maşınımız olsunlar, yerləşir. Onu da davam edək. Elə bu qarajdan da qalxaq birinci mərtəbəyə. Orada balaca əldamı deyilən. Əldamı, bəli, bəli. Burada nədir? Burada da əlavə bir otaqdır. Bəli. Hal-hazırda indi görürsünüz toz basıb. Bəli. Yenə də vurğuladıq ki, burada yaşayış yoxdur. Bəli. Deməli bura mətbəx. Bura mətbəxdir. Otağıdır. Bəli. Mətbəxdir. Mətbəxin panoraması bu hissəyə açılır. Bağa baxın bir başqa söhbət gətirək. Bəli. Burası sanitar qoşulur. Ümumi həyətdən də daxil olmaq olur bura. Bu elə bir evin əsas girişidir. Əsas girişidir, bəli. Qarajdan giriş yox, əsas bu aşağılar deməli, bu isə çoxlu bol. Bəli. Bu qonaq otağıdır. Bəli, qonaq otağıdır. Buran seniyə qonaq otağıdır. Buran da panoraması. Basın tərəfə baxır. Bu isə də bağa baxır.
Deməli, birinci mərtəbədə bizdə mətbəx, zal, bəli. Və salon. Sanitar qoşar, bəli. Bəli. İkinci mərtəbədə də sanitar qoşarlı və yataq otaqları. Bir də eyvan var, 5. Balaca yataq otaqdır. Bəli, bəli, balaca bir yataq otaqdır. Terasa baxır. Bəli. Qapıların da hamısı, yəni şirkətli qapılar var. Bəli. Bazarda olan ucuz qapılar var. Aydındır. Bura sanitar qovşağı. Bəli. İkinci yataq otağı. Bəli, ikinci yataq otağıdır. Buranın da arxa tərəfində görüntüsü var. Bəli. Gözəl. Bu da üçüncü yataq otağı. Yer nədir? Parketdir. Bəli. İndi keçək terasa. Terasa keçək. Külək fikirləsiniz. Hə, bu gün hava günəşli hava deyil. Bu ətraf. Gözəl. Ülvi bəy, bəli. Buranın sənədi dediniz, evdə, torpaqda kupçalıdır. Bəli. Aha. Sənəddə 12 sot gedir. Amma reallıqda daha çoxdur. Reallıqda bəli, daha çoxdur. Burada propiskada olan adam var. Hal-hazırda yox. Yox. Yəni, alqı-satqı üçün heç bir əngəl yoxdur. Heç bir əngəlimiz yoxdur, xeyr. Buranın kommunal xidmətləri haqqında deyərdiniz. Kommunal xidmətləri 24 saat su, işıq, qaz, hamısı təhsil olunub, hər bir şey var. Gözəl. Kanalizasiya necə? Bəli, kanalizasiya sistemidir. Kanalizasiya sistemi var. Bəli, bu deyil. Bir də keçək əsas məsələyə qiymət. O vaxtı 700 min manata demişdiniz. Bəli. Bugünkü gündə, yəni endirimli qiymətini səsləndirin. Sonu 500. Son qiyməti 500. Bəli. Yəni siz bilirsiniz də sizin vergi xərciniz də olacaq. Bəli, bəli, bəli. Yəni istər istəməz, əgər kupçadadırsa ev, bəli, yəni bu xərclər sizi gözləyir. Yəni bəli. 500 min son qiymət kimi dəyərləndirirsiniz. Yəni bu ərazidə elə Aqsaqqal özü bu qiymətə təşrif elədi deyənə belə dedik. Aydındır. Allah Aqsaqqala uzun ömür, can sağlığı versin. Amin. İnşallah Ev Satıram TV kanalının sayəsində Allah müştərisini yetirər. Amin. Yəni, hörmətli izləyicilər, çox dəyərli yerdir bura. Novxanının gözüdür də, belə deyək. Yəni, elə belə yer deyil. Tam elit məkan. Elədir.